Ölkəmizdə ağac dinkləri ilə bağlı son vaxtlara qədər yaşanan çətinlik artıq arxada qalır. Qubadakı Meyvəçilik və Çayçılıq Elmi Tədqiqat İnstitutundakı bu laboratoriya idxaldan asılılığı aradan qaldırır. Xarici ölkələrdə təcrübə keçən yerli mütəxəssislərin laboratoriya şəraitində mikroklonal çoxaltma üsulu ilə calağaltılar yetişdirirlər. Eləcə də çətin köklənən bitkilər burada böyüdülür. Hər bir calağaltı isə fərqli qida mühitlərində bəslənilir. Biz onların hərəsinə uyğun dozada olan makro mikro elementləri istifadə edərək onlar üçün süni qida mühiti yaradırıq. Yəni ki, torpaqda lazım olan makro mikro elementlər hansılardırsa bitkiyə lazım olan, biz onları süni şəkildə bitkilərimizi təmin edirik. Əkin otağında çoxaldılan bitkilər qida mühitli qablarda iqlim otağına köçürülür və 20-25 dərəcə temperaturda 3 həftə saxlanılır. Daha sonra isə ilkin adaptasiya və kökləndirmə mərhələləri başlayır. Xüsusi qarışıqda əkilən bitkilər üçün bu otaqda da əlverişli mühit yaradılır. Mütəxəssislər laborator şəraitdə ilin 12 ayı mikroklonal çoxaltma üsulu ilə müxtəlif adda calağaltılar yetişdirirlər. Hal-hazırda laboratoriyamızda çərdəkli və tumlu meyvə bitkilərin bəzi klon calağaltılarının texnologiya işləri hazırlanır. Aronia bitkimiz var, kulturaya almışıq, yəni əkin materialı istehsal olunur, mavi gilə əkin materialı istehsal olunur, çay və üzüm bitkilərin texnologiya işlərinin hazırlanması prosesi həyata keçirilir hal-hazırda. Bir müddət istixanada bəslənilən calağaltılar aprel ayında açıq sahəyə köçürüləcək. İyul ayından oktyabradək isə calaq işləri görülür. Təxminən 2 ilə əmələ gələn tink heç də hər zaman keyfiyyətli olmur. Burada da diqqət ediləsi bəzi məqamlar var. 1.20 boyundan yuxarıya, yəni ki 1.20-1.70 arasında olan tinklər əsasən standart sayılır. Ondan əlavə tinkin kök sistemi güclü olmalıdır, çünki əsas kökdür. Kök güclü olarsa ağacın sonraki inkişafı daha yaxşı olar. Sonda bir mütəxəssis məsləhəti. Tink seçərkən sort, torpaq və iqlim şəraitini mütləq nəzərə alın. Elnur Teymurov, Elçin Qurbanov, Seymur Məmmədov, ASTV Xəbər.